Salam, Kanal 13 efirində xəbərlərə baxırsınız. Əvvəlcə anonslarla tanış olaq. Milli Şura mitinq təyin etdi. Lotu Qulinin tutduğu killerlər yaxalandı. Avropa Məhkəməsi əsker atasının şikayətini təmin etdi. İndi isə daha ətraflı. Avropa İnsan Hüquqları Məhkəməsi hərbi xidmətə çağırıldıqdan bir həftə sonra ölən əskər Urxan Məmmədovun işi ilə bağlı qərar çıxarıb. Məhkəmə əskərin atası Əli Məmmədovun şikayətini təmin edib. Avropa Məhkəməsi 21 yaşlı əskər Urxan Məmmədovun ölümünün effektiv araşdırılmadığını bildirib. Bu işdə insan hüquqları və əsas azadlıqlara dair Avropa Konvensiyasının 2-ci maddəsinin pozulduğunu təsdiqləyən məhkəmə hesab edib ki, Azərbaycan hökuməti 21 yaşlı gəncin ölümü ilə bağlı effektiv araşdırma aparmayıb. Avropa Məhkəməsinin qərarında yazılıb ki, bu işlə bağlı kommunikasiya vaxtı Azərbaycan hökuməti Strasburqa fotoları ağ-qara formada göndərib. Şikayətçi Əli Məmmədov isə onların rəngli versiyasını göndərib. Rəngli fotolardan da görünür ki, boyun nahiyəsində gözünün altında da göyərtilər var. Ancaq prokurorluğun protokolunda həmin xəsarətlər qeyd olunmayıb. Tibbi ekspert Urfan Məmmədovun kəskin tənəffüs çatışmamazlığından ölməsi barədə rəy verib. Əli Məmmədov oğlunun ölümü ilə əlaqədar prokurorluğun qərarından narazı qalaraq məhkəməyə müraciət edib, amma yerli məhkəmələrin heç biri onun şikayətini təmin etməyib. Ata Avropa Məhkəməsinə ərizəsində konvensiyanın 2, 3 və 6-cı maddələrinin pozuntusunun tanınmasını, maddi ziyana görə 27.672 manat, mənəvi ziyana görə isə 200 min avro kompensasiya tələb edir. Avropa Məhkəməsi isə fevralın 14-də çıxardığı qərarda konvensiyanın 2-ci maddəsinin pozuntusunu tanımaqla 15 min avro kompensasiya təyin edib. Bugün hüquq müdafiəçiləri Daxili İşlər Naziri Prezident yanında əfv məsələləri komissiyasının üzvü Ramil Usubovla görüşüblər. Görüşdən sonra nazir bəzi tapşırıqları verib. Bugün hüquq müdafiəçiləri Səadət Bənənyarlı, Navella Cəfəroğlu və Səidə Qocamanlı Daxili İşlər Naziri Prezident yanında əfv məsələləri komissiyasının üzvü Ramil Usubovla görüşüblər. Bu barədə Səadət Bənənyarlı məlumat verib. O bildirib ki, görüşün keçirilməsində məqsəd siyahılarında olan məhbuslarla bağlı naziri məlumatlandırmaq olub. Daha sonra bizə edilən digər müraciətlərlə bağlı fikir mübadiləsi etdik. İşgüzar bir görüş alındı. Bilirsiniz ki, bugünlərdə əfv məsələləri komissiyasının icra keçirilir. Ramil Usubov məsələlərin araşdırılması üçün göstəriş verdi, deyə Səadət Bənənyarlı məlumat verib. Artıq siyahını komissiyaya təqdim etmişik. Siyahıda bugünə kimi siyasi məhbus hesab etdiyimiz şəxslərin adı var. Elə insanlar var ki, illərdir ki, adı həmin siyahdadır. Ümid edirəm ki, bu dəfəki əf siyahısında onların adını görə biləcəyik. O cümlədən bu məsələlərlə bağlı cənab prezident İlham Əliyevə də müraciət etmişik. Rusiya Daxili İşlər Nazirliyi Moskvanın Novoyasinevski prospektində yerləşən otellərdən birində adam öldürməyə cəhd və qanunsuz silah saxlamaqda şübhəli bilinən iki Azərbaycan vətəndaşının yaxalandığı anın görüntülərini yayıb. İddia olunur ki, onlar Lotu Qulinin tutduğu killerlərdir. Rusiya Daxili İşlər Nazirliyi Moskvanın Novoyasinevski prospektində yerləşən otellərdən birində adam öldürməyə cəhd və qanunsuz silah saxlamaqda şübhəli bilinən iki Azərbaycan vətəndaşının yaxalandığı anın görüntülərini yayıb. Söhbət bu il yanvarın 28-də Nijnevartovsk şəhərində kriminal avtoritet Talih Əliyevə qəsd edən 23 və 39 yaşlı azərbaycanlı killerlərdən gedir. Qeyd olunur ki, Nijnevartovskın Marshal Zhukov küçəsində 39 yaşlı şəhər sakini evinin qarşısında güllələnib. O ağır yaralı halda xəstəxanaya yerləşdirilib. İstintaqa görə suiqəstin sifarişçisi Lotu Quli kimi tanınan qanuni oğru Nadir Səlifovdur. O, Nijnevartovsk bazarlarına nəzarət uğrunda Talih Əliyevi güllələtdirib. Faktla bağlı cinayət işi açılıb. Hadisədə şübhəli bilinən daha bir nəfər beynəlxalq axtarışa verilib. Bu arada Maş Telegram kanalı suiqəstlə bağlı yeni məlumat əldə edib. Bildirilir ki, Lotu Qulinin Rusiyada müvəkkili Vasif Dünyamaliyev Xantamansisk Muxtar vilayətinə gələrək yerli bazarlara nəzarət üçün razılaşma əldə etmək istəyib. Lakin o, avtoritet Talih Əliyevdən rədd cavabı alıb. Bundan sonra tərəflər arasında gərginlik yaşanıb. Vasif Dünyamaliyevə tabi olan Malış ləqəbli Asif Əliyev yanvarın 23-də Talih Əliyevlə görüşərək ona artıq biznesini Lotu Quliyə təhvil verməli olduğunu deyib. Talih isə Vasifi qovaraq Nijnevartovska yaxın durmamağı bildirib. Bundan sonra Malış Talihin işini görmək üçün iki killerlə danışıb. Növbəti günlərdə Talih Əliyevə qarşı suiqəst cəhdi olub, deyə məlumatda vurğulanır.
Milli Şura yeni mitingin vaxtını açıqlayıb. Miting fevralın 23-də məhsul stadionunda keçiriləcək. Demokratik Qüvvələrin Milli Şurası fevralın 23-də saat 15:00-dan 17:00-dək məhsul stadionunda miting keçirmək ilə bağlı qərar qəbul edib. Milli Şura aksiya ilə bağlı Bakı Şəhər İcra Hakimiyyətinə xəbərdarlıq məktubu göndərib. Bu barədə Milli Şuranın sədri Cəmil Həsənli Facebook səhifəsində yazıb. Onun sözlərinə görə mitingin əsas tələbləri siyasi məhbusların azad edilməsi, xalqdan oğurlanmış pulların xalqa qaytarılması, milləti bankların maliyyə əsarətinə salmış problemli kreditlərin dövlət tərəfindən ödənilməsi, soyğunçu bank borclarının ləğv edilməsi, uşaq pullarının verilməsi və s. demokratik çağırışlardan ibarətdir. Milli Şuranın sonuncu mitingi yanvarın 19-unda keçirilmişdi. Ancaq Bakı Şəhər İcra Hakimiyyəti Milli Şuranın 26 yanvar mitinginə icazə verməmişdi. Prezident İlham Əliyev fevralın 18-də Sumqayıtda Sokar Polimerin yüksək sıxlıqlı polietilin zavodunun açılışında iştirak edib. İlham Əliyev müəssisəni işə salıb, sonra dövlət başçısı zavodun kollektivi ilə görüşüb. Deyəsən, Avropa ölkələri Venezuela prezidentinin yaman xətrinə dəyib. Maduro Avropa parlamentinin deputatlarını Venezuelaya buraxmayıb. Venezuela hökuməti Avropa parlamentinin nümayəndə heyətini ölkəyə buraxmayıb. Bu barədə Avropa parlamentinin nümayəndəsi Esteban González Pons danışıb. O deyib ki, onları Venezueladan çıxarırlar və bildirib ki, pasportlarını da əllərindən alıblar. Onun sözlərinə görə Avropa Xalq Partiyasının bir neçə üzvü müvəqqəti prezident Juan Guaido ilə görüşəcəkmiş. Məsələ ilə bağlı açıqlama verən Venezuela Xarici İşlər Naziri Jorge Arreaza deyib ki, ölkəyə girişin qadağan olunması barədə deputatlar səfərdən bir neçə gün əvvəl diplomatik kanallar vasitəsilə xəbərdarlıq edilmişdilər. Bu saatlıq bu qədər. Axşam xəbərlərini izləməyi unutmayın.